deyəndə adətən qanda hemoqlobin dəyərinin aşağı olması başa düşülür. Ümumiyyətlə qazın növləri çoxdur, amma biz gündəlik həyatda adətən dəmir defisiti, vitamin B12 defisiti, folik rusu defisiti qazıyla rastlaşırıq. Qan azlığının əlamətləri, əgər bir insanda halsızam, yorğunam, yatmaq istəyirəm, baş gicələnmən var, əyilib qalxanda baş dönmən var, əyilib qalxanda gözümün önü qaralır, yaddaşsızlıq var, saçlarım tökülür, dırnaqlar qırılır və dırnaqlarda çatlamalar var, dodaq ətrafında çatlamalar var və ürək çarpıntılarım var, iştahsızam, yorğun oluram və iş qabiliyyətim çox aşağıdır. Həqiqətən bu əlamətlər qan azlığı əlamətləridir. Və yaxud da daha çox rastlanır ki, qan azlığı əlamətləri mədə bağırsaq xəstəliklərində. Məsələn, əgər bir adamda mədə bağırsağında qanama varsa, dəmir defisitli anemiya şübhəsi var. Yəni, dəmir defisitli qan azlığı şübhəsi var. Əgər dəmir defisitli anemiya varsa, bəzən ola bilər ki, mədə bağırsaqda kanser də olsun. Yəni, bildiyimiz bədxəstəli şiş də ola bilər və yaxud da ki, mədə bağırsaq sistemində polip də ola bilər və yaxud da ki, ginekologiyada polip ola bilər, dəmir defisitli anemiya varsa və yaxud da ki, babasıyla ola biləcək bir adamda dəmir defisitli anemiya ola bilər, yəni hemoroid ola biləcək bir adamda. Əgər bir adamda əllərində üşümə var, halsız oluram, taqətsiz oluram, əyilib qalxanda baş dönməm var, barmaqlarım üşüyür, ayaqlarım üşüyür, bu zaman bu adamda vitamin B12 defisitli anemiya olma şansı daha çoxdur. Çünki hər ikisində üşümə də ola bilər, hər ikisində keyfə hiss ola bilər, hər ikisində ətraflarda narahatçılıq ola bilər və yaxud da hər ikisində yorğunluq ola bilər, atak ola bilər və bu ki, bu proseslər ola biləcək adamda, əgər nevroloji statusda bir problem yoxdursa, o zaman vitamin B12 defisitli anemiyadan şübhələnmək olar. Və folik rusu defisitli anemiyadan da şübhələnmək mümkündür və əgər bir adamda ağzında, ağız boşluğunda ağrılar varsa, dildə ağrılar varsa, əgər dil şişkindirsə, halsızdırsa, taqətsizdirsə, o zaman folik rusu anemiyalarına şübhələnmək olar. Saydığım bütün bu əlamətlər fərdi xüsusiyyət daşıya bilər. İstənilən halda qan azlığını müayinə etmək üçün laborator diagnostik müayinələrinə istifadə edirik. Əgər laborator diagnostik müayinə bizə hansı diagnozda olduğunu təsdiq edirsə, o zaman qan azlığı tam müalicə olunur və insan tam əvvəlki rahat həyata qayıtmış olur. Və bir şey xüsusilə vurgulamaq istəyirəm ki, qan azlığı müalicə olunan bir xəstəlikdir. Əgər çünki qan azlığı bir əlamətdir, bir simptomdur. Hər hansı altta yatan xəstəliyin nəticəsidir. Altta yatan hər hansı bir xəstəliyi differensiasiya etmək üçün müayinələr lazımdır. Müayinə olunduqdan sonra əgər qan azlığı hər hansı bir xəstəliyin yaratdığı səbəbdirsə, birinci növbədə o xəstəlik müalicə olunur. O xəstəlik müalicə olunduqdan sonra qan azlığı tam insanlar qurtarmış olur.